Herkese salam. Bugün sizinle birlikte çıkalım buradan. Bugün sizinle birlikte məni abone olan bir dənə şahsın, gözləyim bir dəqiqə. Hələ bir ki, burada mən sizə demişdim olmayan rənglər. Bəli. Bu mənə abunə olan şəxsdir. Bunun kanalına abunə olmağı unutmayın bu arada. Yəni girib abunə olun. Onun da kanalı tez artsın. Mənim də kanalıma abunə olun bu arada. Bəli. Mən deyirəm ki, məncə burada yaşıl rəng yoxdur. İndi şəkli tapaq, yaşıl rəng tapsaq təbii. Təbii ki də yəni tapsaq. Ay. Gözləyim bir dəqiqə. Baxın. Baxın, çox yaşıl. Yaşlı olmasa bu arada düzgün sayacağım. Uşaqlar, yorumlar hər an açıq olmaya bilir. Yorumlar açıq olmursa, siz mənim yorumu açıq olan bir videoma yaza bilərsiniz bunu. Kiminkini eləyim və rəng də deyin. Deyə bilərsiniz ki, mənim profilimdə və yaxud da başqasının profilində bu rəng yoxdur deyə bilərsiniz. Yəni, şəxsən mən tapmışam. Baxın, bir bu rəngdir tapdım, yazdığım. Bir də bu rəngi bayaq buradan tapdım. Məncə bu qədər tapdığım, bunu səhv tapdım ona görə. Yaşıl. Bəli, uşaqlar, 3 dənə yaşıl tapdım. Belə görürsünüz onsuz da. Məncə 3 dənə tam netdir məncə. Səhv qoyuram, amma mən yenə də onun videosunda yorumlar yazmışam ki, girib mənə rəng desin. O da mənə rəng deyərsə daha yaxşı olar. Tez silək və bura keçək. Olmadı. Mənə rəng desin. Deyim ki, profilində olmayan bir rəng. Kanalda da girib abunə olmağı unutmayın bu arada. Neyse, sağ olun uşaqlar. Bye.